Ayın 20-si noyabrda Məhəmməd Kekalovun mülki geyimli şəxslər tərəfindən evindən çıxarıldığı məlumat yayıldı və bu məlumat yayılandan bir saat təxminən sonra valideynləri məndən əlaqə saxladı və məndən müqavilə bağlamaq istədiklərini dedilər ki, onun vəkili olaraq müdafiəsinə qoşulum. Biz müqavilə bağladıq və həmin andan etibarən mənə məlumat daxil oldu ki, o Bakışar Baş Polis İdarəsində saxlanılır. Ora getdim, yaxınlaşdım. Saat 6-ya qədər gözlədim, mənə heç bir məlumat verilmədi onun orada saxlanılması ilə bağlı. Daha sonra biz bir sıra prosedurlara başladıq. Müraciət elədik Daxili İşlər Nazirliyinin 102 xidmətinə, şikayətimizi qeydə aldılar davamlı olaraq. Eyni zamanda Ombudsman aparatından davamlı əlaqə saxlayırdıq onun yerinin müəyyən olunması üçün. Eyni zamanda mən Daxili İşlər Nazirliyinin yəni saytına onlayn formada şikayət ərizəmi göndərdim, Bakışəhər Baş Polis İdarəsinin e-mailinə göndərdim və orderimi də təqdim edirdim. Bununla yanaşı mən hətta Daxili İşlər Nazirliyinin qəbul şöbəsinə, qəbuluna yaxınlaşdım və şikayətimi orada bildirdim ki, artıq 2 gündən çoxdur ki, biz bu şəxs haqqında məlumat ala bilmirik. Və sadəcə dünən sosial şəbəkələrdə Daxili İşlər Nazirliyinin əməkdaşı Elşad Hacıyev tərəfindən belə bir komment yazılmışdı ki, bəs Məhəmməd Kekalov cinayət məsuliyyətinə cəlb edilib. Bundan sonra mən Elşad Hacıyevlə əlaqə saxladım ki, bəs siz bilirsiniz ki, mən onu axtarıram, mənə məlumat verməmişsiniz, amma sosial şəbəkədə belə bir məlumat yayılır. O dedi ki, bəli, o cinayət məsuliyyətinə cəlb olunub, saxlanılıb və onun bildiyim qədər başqa bir vəkili var. Çox təəccübləndim təbii ki, vəkilinin mən olduğunu bilirdilər. Yəni ki, bütün aidiyyatı qurumlar da bununla bağlı məlumatlıdırlar. Hətta Ombudsman aparatına mən e-maila da öz orderimin PDF formatını göndərmişəm. Yəni məlumatları var və mən bundan sonra Xətai rayon məhkəməsinə yaxınlaşdım ki, bəlkə məhkəməyə gətiriblərsə məhkəmədə qoşulum onun müdafiəsinə. Orada yox idi. Saat 6-ya qədər gözlədikdən sonra mən müstəntiqlə əlaqə saxlamağa başladım Abzas Media işi üzrə. Müstəntiqlə danışa bilmədim. Bugün müstəntiqə yenə davamlı səhər tezdən zəng vurdum və o mənə sonra geri dönüş edib Kekalovla görüşü təmin edəcəyini dedi mənə. Saat bugün 3-də mən yaxınlaşdım Xətai rayon polis idarəsinə, orderlə və ərizə ilə. O məni təqdim etdi Məhəmmədə, amma Məhəmməd Kekalov mənim onun müdafiə etməyimdən imtina etdi, müdafiəçi olmağımı istəmədi və qeyd elədi ki, onun artıq dövlət hesabına ona vəkil təyin olunub, o yəni ki, mənim onun müdafiəsinə qoşulmağımı istəmir. Bunun səbəbini nədə görürsünüz? Səbəbi mənə aydın deyil və mənim üçün çox qaranlıq qaldı ki, bu onun müstəqil qərarıdır yoxsa yox. Çünki mən müstəntiqdən xahiş elədim ki, çıxsın və mənə 5 dəqiqə özüm haqqında məlumat verin. Məlumat dedim, 3 dəqiqə mənə imkan verin, özüm haqqında məlumat verin, onunla danışmaq imkanı verin. Onlar icazə vermədilər və bunun üçün də yəni konfidensial da görüşə bilmədim. Bəs onun psixoloji vəziyyəti və yaxud hansı fiziki zorakılıq izləri müşahidə edilir? Mən ondan soruşdum fiziki zorakılığa məruz qalmasını, o məruz qalmadığını dedi, qeyd elədi. Psixoloji olaraq da onu da hətta soruşdum. Yəni bununla bağlı da heç bir qeyd eləmədi, heç nə demədi. Ümumi olaraq son sözü nə oldu yəni? Son sözü ailəsinə salam göndərdi və dedi ki, mən heç bir cinayət törətməmişəm, mənim heç bir təqsirim yoxdur. Mən hətta ona izah elədim ki, o istəyirsə, yəni dövlət hesabına olmuş vəkildən əlavə də, yəni vəkil istədiyi qədər vəkil ola bilər. Mən də qoşulum, yəni ki, lap heç ondan imtina eləməsin, bir yerdə biz, yəni mən də qoşulum bu işə. Yəni israrla qoşulmağımı istəmədi. Hazırda o hara aparılacaq? Bununla bağlı mənə heç bir məlumat verilmədi. Mən valideynlərin narahat olduğunu dedim. Müstəntiq dedi ki, yəni ki, həll olunacaq, yəni kömək edəcəyik görüşməyə, nəsə belə bir şey dedi.